Salam, hər vaxtınız xeyir olsun. Bugünləri mən Almaniyanın Wuppertal şəhərindəyəm. Bura çox gözəl, çox maraqlı yerdir. Və burada olan bütün gözəllikləri, bütün maraqlı mənzərəli yerləri çəkib sizlərə təqdim edəcəm. İndi hal-hazırda gedirəm Botanika bağına. Deyirlər ora çox gözəldir. Ora dünyanın bir çox ölkələrindən bitkilər gətirilib. Gedə baxaq görə nə bitkilərdir. Və sonra göylə uçan qatar belə deyirlər burada. Şübeyban deyirlər. Göylə gedən qatarı çəkib sizlərə təqdim edəcəm. Şəhərin mərkəzində olacam, sıx insanların çox olduğu yerlərdə olacam və bütün hamısını çəkib sizlərə təqdim edəcəm. Hənəli. Dərhal Bakı-Horadiz qatarının hərəkəti dayandırılır və əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb edilir. Town. Yeah, yeah. Okay.